Salam dinləyicilər, bugünkü dərsimiz qırıçimlər, qatırquru çimlər və plankimlərdir. Keçən dərs ali bitkilərin, yəni ali sporlu bitkilərin mamikimlər şöbəsi ilə tanış olduq. İndisi digər şöbələrinə baxaq. Qırıçimlər, qatırquru çimlər və plankimlər ali sporlu bitkilərdir. Avtotrofdurlar. Fotosintez prosesi xloroplastlarında baş verir. Kök, gövdə yarpaqları vardır. İlk dəfə kök qırıçimlər qrupunda əmələ gəlib. Bildiyimiz kimi kökün 3 növü var. Əsas, yan və əlavə köklər. Bu kök növlərindən sadəcə əlavə və yan köklər qırıçimlərdə, qatırquru çimlərdə və plankimlərdə inkişaf edir. Saçaqlı kök sistemini əmələ gətirib. Çiçək, meyvə və toxumları olmur. Sporlarla çoxalırlar. Mülayim zonada ot şəkilli, tropik meşələrdə isə ağ şəkilli nümayəndələri yayılmışdır. Hücumsuz gövdəyə malikdirlər. Bu şöbələrin təxminən 11.500-dən çox növü mövcuddur və çoxalması nəsil növbələşməsi ilə gedir. Qırıçimlər şöbəsini erkək qırıcı üzərində öyrənəcəyik. Erkək qırıcı uzun saplaqlı, iki qat ləkvari yarpaqlara malik, kökümsov gövdəli çoxillik bitkidir. Erkək qırıcının yer üstü hissəsi sadəcə yarpaqlardan ibarət, yəni yer üstü hissəsində gövdə yoxdur. Gövdə sadəcə yer altı hissəsində mövcuddur və şəklini dəyişərək kökümsova çevrilir. Kökümsovdan əlavə və yan köklər inkişaf edir. Əlavə yan köklər saçaqlı kök sistemini əmələ gətirib. Erkək qırıcının cavan yarpaqları isə elvis çanağı kimi burulmuş şəkildə yerləşir. Müəyyən müddət sonra yarpaqlar uz hissədən böyüyərək iri, lələkvari yarpaqlara çevrilir. Yarpaqlar fotosintez etməklə yanaşı, eyni zamanda yarpaqların alt hissəsində sporangiləri daşıyır. Dərman bitkisidir. Təyabətdə insanın bağırsaqlarında parazitlik edən qurtlara qarşı qurt qovucu dərman kimi istifadə olunur. İndi isə qırıçimlər şöbəsinin, yəni erkək qırıcının çoxalması nə şəkildə gedir? Onu izləyək. Deməli, erkək qıcının yarpaqlarının alt hissəsində qonur qabarcıqlar, yəni sporangilər yerləşir. Sporangilərin hər birinin xromosom dəsti diploiddir, yəni iki endi. Eyni zamanda erkək qıcının somatik hüceyrələrin hər biri də iki end xromosom dəstinə malikdir. Deməli, sporangilərdə meyoz bölünmə nəticəsində haploid xromosom dəstinə malik sporlar əmələ gəlir. Sporlar yetişdikdən sonra külək vasitəsilə ətrafa yayılır və əlverişli şəraitə düşdükdən sonra spor cücərir. Spordan çox kiçik, təxminən 2,1 mm eni olan ürək şəkilli yaşıl lövhəcik əmələ gəlir. Bu, qıcının ilk cücərtisidir, yəni protaldır. Buna qıcının talumu da deyə bilərik. Protalın xlorofil olduğuna görə müstəqil qidalana bilir. Protal iki cinslidir. Protalın alt səthində cinsi çoxalma orqanları olan anterdi və arxogon yerləşir. Eyni zamanda alt səthində rizoidlər vardır ki, bunlar da protalı torpağa bərkidir. Protal haploid xromosom dəstinə malikdir. Eyni zamanda anterdi və arxogonlar, yəni hər bir hüceyrəsi haploid xromosom dəstinə malikdir. Anterdilərdə mitoz bölünmə nəticəsində spermatozoidlər əmələ gəlir. Arxogonlərdə isə mitoz bölünmə nəticəsində yumurta hüceyrəsi əmələ gəlir. Mayalanma sümüyütündə gedir. Mayalanma nəticəsində zigot əmələ gəlir. Zigot diploid xromosom dəstinə malikdir. Zigotdan rüşeym inkişaf edir. Rüşeym isə sonradan erkək qırıcıya, yəni kiçik erkək qırıcıya çevrilir və protal tədricən məhv olur. Deməli, erkək qırıcı özü olduğu qeyri-cinsi nəsil, protal olduğu cinsi nəsil. Çünki erkək qırıcı üzərində sporlar əmələ gəldi, protal üzərində qametlər əmələ gəldi. Deməli, erkək qırıcıda qeyri-cinsi nəsillə cinsi nəsil növbələşdi. Yenə dediyimiz kimi, sporofit nəsillər diploid xromosom dəstinə malik oldu, qametofit nəsillər, yəni cinsi nəsillər haploid xromosom dəstinə malik oldu. Mamurlarda demişdik ki, yəni yaşıl quş mamurunda demişdik ki, cinsi nəsillə qeyri-cinsi nəsil eyni bitki üzərində yerləşir. Amma erkək qırıcıda deyəcək ki, cinsi nəsillə qeyri-cinsi nəsil müstəqil yerləşir. Bir də
de bu danışdıqlarımıza sxem üzərinə baxaq. Deməli, el çəkqıcı sporofit nəsildir, X-in xromosom dəstinə malikdir, yarpaqların alt hissəsində, sporangilərdə, meyoz bölünmə nəticəsində sporlar əmələ gəlir. Sporangilərdə X-in xromosom dəstinə malikdir. Meyoz bölünmə nəticəsində xromosom dəsti 2 dəfə azalır, yəni sporlar haploid xromosom dəstinə malik olur. Sonra spor başlayır cücərməyə. Cücərtidən protal əmələ gəlir. Protal da haploid xromosom dəstinə malikdir. Eyni zamanda arxigoni və anteridlərdə haploid xromosom dəstinə malikdir. Deməli, arxigonidə mitoz bölünmə nəticəsində yumurta hüceyri əmələ gəlir. Yumurta hüceyri də haploid xromosom dəstinə malikdir. Spermatozoidlərdə mitoz bölünmə nəticəsində əmələ gəlir. Deməli, yağış yağanda qamçılar əsabından spermatozoidlər hərəkət edərək yumurta hüceyrəni mayalandırır, zigot əmələ gəlir. Zigot da X-in xromosom dəstinə malik olacaq. Zigotdan isə rüşeym inkişaf edir. Bu da rüşeymli protaldır. Bir müddət rüşeym protal hesabına qidalanır. Ondan sonra protal məhv olur və rüşeym kiçik el çəkqıcıya çevrilir. Bu da nəsil növbələşməsi ilə gedən el çəkqıcının çoxalması idi. Bunu göstərməyimdə məqsəd nə idi? Bəzən sual düşür ki, spor bilavasitə nədən əmələ gəlir? Yəni, bir öncəki nədirsə biz onu götürəcəyik. Nədən əmələ gəldi? Sporangidən. Və yaxud da protal bilavasitə nədən əmələ gəlir? Spordan. Spor cüzəlir, protala başlanğıc verir. Bu şəkildə suallar düşə bilər. İndi isə qatır quyruğu kimlər şöbəsinə baxaq. Qatır quyruğu kimlər şöbəsinə çöl qatır quyruğu üzərində öyrənəcəyik. Çöl qatır quyruğu diş qalxan, buğumlu və budaqlanan gövdəyə malik çoxillik ot şəkilli bitkidir. Yazın əvvəllərində qatır quyruğunun çöküm soğuğundan bir neçə qonur rəngli zoğlar inkişaf edir və bu zoğların təpə hissəsində sümbüzüklər yerləşir. Sümbüzüklərdə isə meyoz bölünmə nəticəsində sporlar əmələ gəlir. Onu da qeyd edim ki, yaz zoğu çöküm soğuğunda olan ehtiyat qida maddəsi hesabına qidalanır. Sporlar geçdikdən sonra ətraf mühitə yayılır və ondan sonra cücərməyə başlayıb protala çevrilir. Yəni, inkişaf eynən erkək qırda olduğu kimidir. Sadəcə bir fərq var ki, çöl qatır quyruğunun protalı bir cinsidir. Yəni, protal üzərində ya erkək qamet inkişaf edir, ya dişi qamet inkişaf edir. Erkək qırının protalı isə iki cinsli idi. Yəni, protal üzərində həm erkək qamet, həm də dişi qamet inkişaf edirdi. Yaz zoğunun özünə bəsin olur. Yaz zoğunun üst hissəsi tələf olur. Köçüm zoğlarında yay zoğu inkişaf edir. Yay zoğu isə yaşıl rəngi olduğuna görə fotosintez etməklə qidalanır. Payıza qədər fotosintez edərək qidalanır. Ondan sonra yer üstü hissəsi quruyur. Sadəcə köçüm zoğları qalır. Köçüm zoğları qışı torpağın altında keçirir. Yenə erkən yazda həmin köçüm zoğlardan yaz zoğu inkişaf edir. Yəni çöl qatır quyruğu bu şəkildə inkişaf edir və yayılır. Çöl qatır quyruğu dərman bitkisidir. Təbabətdə böyrək xəstəliklərinin müalicəsində və daxili qanaxmalarda qan kəsici kimi istifadə olunur. Plankimlər şöbəsi. Plankimlər ali bitkilərin ən qədim şöbəsidir. Belə ki, plankimlər Paleozoy erasından Silur dövründə ilk dəfə əmələ gəlib. Qıcı kimlər və qatır quyruğu kimlər isə Paleozoy erasının Devon dövründə əmələ gəlib. Çox rütubətli, eyni zamanda eyni yarpaqlı meşələrdə yayılıb və çox illik həmişə yaşıl bitkilərdir. Sporları sümbüzüklərdə əmələ gəlib. Gövdəsi yerə sürünür, yuxarı doğru haçalanan budaq zıqlar əmələ gətirir. Diş qalxan zoğların təpəsində dediyimiz kimi sümbüzüklər yerləşir, həmin sümbüzüklərdə meyoz bölmə nəticəsində sporlar əmələ gəlir. Sporlar küləklə tərəfə yayılır. Eynən qıcıq kimlərdə olduğu kimi. Bunlarda da çoxalma, qeyri-cinsi nəsillər cinsi nəslin növbələşməsi hesabına baş verir və mayalanma su mühitində gedir. Daş kömürün əmələ gəlməsi. Deməli, Paleozoy erasının daş kömür dövründə qədim qıcıq kimlər, qatır quyruğu kimlər və plan kimlər sürətli inkişaf edən canlılar olublar. Həmin dövrdə bu bitkilər bu şəkildə, yəni hündür, gövdəli, sıx meşələr əmələ gətirib.
Bu canlılar üçün, yəni qıcı çimlər, qaturğulu çimlər və plan çimlər üçün isti və rütubətli iqlim şəraiti əlverişli şərait imiş. Güman olunur ki, Palaz yaylasının Perm dövründə güclü leysan yağışlar nəticəsində sellər əmələ gəlib və külli miqdarda bitkilər sellərin əmələ gətirdiyi ilqatların altında oksigensiz mühitdə qalıb. Və bir neçə milyon ərzində tədricən daş kömürə çevrilib. Və onu da qeyd edim ki, daş kömür qiymətli yanacaq növüdür. Ondan sənayedə bir çox qiymətli məhsullar alınır. Deməli, qıcı çimlər, qatıqoru çimlər və plan çimlərdən bu qədər. İndi isə keçək bir neçə misala. Erkək qıcının çoxalmasını əks etdirən sxemdə hansı rəqəmlə verilmiş proses bilavasitə yetkin bitkidə baş verir? Deməli, dedik ki, sporofit, qələmi seçim, sporofit 2 xromozom dəstinə malik idi və erkək qıcı bitkisinin özü idi. Onun üzərində sporlar inkişaf edirdi. Deməli, erkək qıcının üzərində sporlar inkişaf edən hissə 5-dir. Cavab da elə 5 olacaq. Yəni, digər variantlara baxaq. Deməli, spordan gametofit nəsli əmələ gəlir, yəni protal əmələ gəlir. Protal. Və bu, erkək qıcı üzərində baş vermir. Müstəqil inkişaf edir. Protal üzərində yumurta hüceyrəsi spermatozoidlər inkişaf edir və eyni zamanda protal üzərində mayalama nəticəsində zigot əmələ gəlir. Erkək qıcı və çöl qatır quyruğu üçün ümumi olmayan əlaməti müəyyən edin. Hər ikisi ali sporlu bitkidir. Hər ikisi erkək qamətləri qamçılıdır. Hər ikisi çox illik bitkidir. Autotrof bitkilərdir. Sporları yarpaqların alt səthində əmələ gəlir. Bu fikir səhvdir. Erkək qıcıda sporlar yarpağın alt hissəsində əmələ gəlir, çöl qatır quyruğunda isə sümbürcüklərdə əmələ gəlir. Deməli, əziz dinləyicilər, bugünkü dərsimiz bu qədər. Sağ olun, salamat qalın.